gün bu evdə qalacaqsınız. Kim məni inandırsa ki, bir-birini doğrudan da sevir, onun toyunu da eləyəcəm, 50 min manat pul da verəcəm. Atam mənə ərə verir, 50 min də süt pulu istəyir. 50 min manat ala. Bu kim gətirsə məcburam onu ərə getməyə. Nə olursa olsun, mən səni alacam. Ay nənə, gəlinimi gətirmişəm. Ala, o qız buradadır. Ala, ona 50 min süt pulu verərlər. Qız, sənin sürdü, verərlər. Bu oğlanı hardan tapmışsan, nəyə doğuşuyor? Qadınsan, otur qadın yerində. Yupqanı təkəzəm başıma, görəcəksən onda mən kişiyəm yoxsa arvadam. Mən bu pulu mütləq udmalıyam. O qızı da qırmalıyam. Gedim, gəldim. Ayaq üstə dayanıb bahirə gedir. Nənə bizi bahirə bıraxmıraq. Mən elə bu ziblə salan balaxan oldu. Bütün gün ona zəng edədim. Bu nömrəyə zəng çağırdım. Bu insan artıq mənim üçün yoxdur. Yenə bu şəhərdə üz-üzə gəldik. Neyniyək? Başqa bir şəhərimiz yox. Həyətdə kişi var. Ay, əgin nənə adamlarından gələr. Nə vaxt krandım boşaldı, xəbər elə gəlmə o bərkidir. Biraz incitdi. Elə bir sənin üzvə saqqal çıxıb. Onun üzündə qırxılası tük yoxdur. Bəs harasını qırxırdı bu? Finaldı da, bir dənə final qalıb bəs salam. Pul alıb gedirik. Sizin aranızda ən ideal cütlük... Gəlsin, gəlsin. Oh!